Salam değerli dostlar, hər birinizi hoş gördük, gününüz uğurlu olsun, niyyətləriniz hasil olsun, nəzərdə tutduğunuz xoş işlər, Allaha xoş gedən bütün işlər qoy avand olsun, ailədə, ətrafda, işdə, gücdə, qonşuluqda, qohumluqda, can deyib can eşidəsiz, bir-birinizi başa düşəsiz, problemlərinizin həllini Allah sizin ağlınıza sala, o həlli yolu ilə gedəsiz, əsas odur, çünki içimizdə o qədər negatif burulğan yaranır ki, bəzən o Allahla aramızdakı ip kəsilir. Bəzən onu eşidə bilmirik, bəzən o ağlımıza gəlmir. Çox soralar deyirik ki, bəs bu mənim görəsə niyə ağlıma gəlmədi, niyə gəlmir? Onun da səbəbi odur ki, biz Allahla ipi kəsirik. Ümumiyyətlə, bugün insanlıqda yaranan problemin başlıca səbəbi, mən bir dəfə müsahibəmdə də demişdim, başlığa çıxartmışdılar ki, insanlarla Allahın arasındakı münasibətin pozulmasından irəli gəlir. İstər müharibələr, istər başqa şeylər. Və arzu edirəm ki, o ip qopmasın, o ipdən də bərk yapışaq. Bərk yapışmağında yollarını hamımız bilirik. Anadan olandan onu anlayırıq. Sadəcə kimsə daha möhkəm can atır ona, kimsə tənbəllik edir, kimsə ümumiyyətlə laqeyd yanaşır. Bax, səbəb budur. Ona görə mən həmişə bir mənalı şəkildə deyirəm ki, rastlaşdığımız problemin İlkin səbəbini məhz özümüzdə axtarmalıyıq, kənarda yox. Hətta yanımızda pis adam varsa, niyə? Niyə məhz mənim yanımdadır bu pis adam? Bax, bu suallara cavab vermək lazımdır. Bugün payızın ilk günüdür. 22 sentyabrdır, gözəl gündür, gözəl dövran başlayır. O, qabaq deyirlər, toylar fəsli, gözəllik fəsli, təbiətin o yarpaqların saraldığı xəzəl vaxtı deyirlər. Və torpağın tədricən dincəlməyə getdiyi bir vaxtdır. Əslində, bu Cəbhə Info'da da, Cəbhə TV kanalında da geniş danışmışam. Həftəlik proqnozlarda yəqin ki, birinci günlər baxa bilirsiniz. Proqnozların altında onun linkini paylaşıram. Həftəlik proqnozlar hər bazar günü 12-də Cəbhə TV kanalında verilir. Bəzən 2-də, yəni 2-də ən uzağı, Cəbhə TV kanalı o proqnozlar qoyur. Orada da geniş danışmışam bu barədə. Payızın gəlişi əslində astroloji bir, astronomik bir göstəricidir. Günəş tərəzi bürcünə daxil olur və payız başlayır. Yəni payız gecə gündüz bərabərliyi deyək. Bir o bu olur mart ayında. Bir də olur sentyabrda, sentyabrın 22-si, bəzən 21-i, bəzən 23-ü də olur. İndi hər il müxtəlif vaxtlarda günəş tərəzi bürcünə girir. Və bu ildə, martın 22-sində Bakı vaxtı ilə saat 23-21-də, yəni 12-yə 21 dəqiqə işləmiş, artıq tərəzi bürcü start götürəcək. Tərəzi bürcü də romantik bürcdür, sakit dövrdür, insanların bir-birini anlaması, əgər münasibətlərdə problem varsa, məqsədli şəkildə, hiləgər şəkildə kimsə yanaşırsa, böyük əksəriyyəti iflasa uğrayır və ayrılmalar başlayır. Amma səmimiyyət üzərində, sevgi üzərində qurulan münasibətlər dayaq göstərir, özünü möhkəmlədir və daha dərinlərə işləyir. Qoy mübarək olsun, düşərli olsun. Hər halda qız bürcünün dövründəki müəmmalı, cavabsız suallar olan bir dönəmdənsə, tərəzi bürcünün dövrü bu bürcdən doğulan adamlara aid deyil, dövrdən gedir söhbət. Veneranın təsiri, günəşin tərəzi bürcündə yerləşməsinin təbiətə, insanlara, hadisələrə təsiri məsələsidir. Yəni, ümumi anlayış olaraq onu demək istəyirəm ki, artıq 22 sentyabrda artıq payız gəlir gecə saatlarında və yeni bürc başlayır. Yenə bir daha deyirəm, düşərli olsun və keçək günün astroloji proqnozlarına görək nə göstərir. Qoç bürcü. Fəaliyyət göstərdiyiniz sahələrdə həmkarlarınızla mübahisələriniz mümkündür. Bunu nəzərə alıb çılğınlıq göstərməyin. Rahatlanmaq istəyirsinizsə, axşam mütləq qonaq gedin, yaxud da qonaq çağırın. Buğa bürcü. Ciddi işlərin həllini təxirə salın, xüsusən də pulla bağlı sövdələşmələrdən imtina etməyiniz məsləhətdir. Əks təqdirdə cəhdləriniz uğursuz ola bilər. Gün ərzində mümkün qədər istirahətinizə də fikir verin. Əkizlər bürcü. Həftənin ən uğurlu gününü yaşayacaqsınız. Maraqlı hadisələr, işgüzar sövdələşmələr, eləcə də qənaətbəxş fikirlər, qənaətbəxş təkliflər, fikirlər ürəyinizə olacaq.
bir şərtlə ki, xırdaçılığa yol verməyəsiniz. Xərçəng bürcü, öz gücünüzə inanın, kənar rəylərə yalnız qulaq asın. Əməli işlərdə isə öz düşüncələrinizi əsas tutun. Bugün maraqlı və vacib şəxslərlə görüşəcəyiniz də istisna olunmur. Şir bürcü, olduqca riskli gündür. Planlarınızı əvvəlcədən təyin edin. Müştərək fəaliyyətdə ədalət prinsiplərinə riayət edin. İnatkarlıq etməkdənsə qarşı tərəfin obyektiv rəylərini nəzərə alın. Qız bürcü, ulduzlar xəbər verir ki, indiki məqamda sizə diqqət və qayğı lazımdır. Bunu hamı bilməsə də bilənlər də az deyil və inşallah saat 14-dən sonra tələbat duyduğunuz o qayğı keşliyi görəcəksiniz. Nəzərinizə çatdırım ki, girişdə də bu barədə danışdım. Bugün bürcünüzün son günüdür. Nə fürsət var bu enerjili şanslı vaxtınızdan istifadə eləyin. Çünki 23-21-ə qədər, geciyə qədər sizin bürcdür hakim. Sabahdan artıq tərəzi bürcü başlayacaq. Tərəzi bürcü. Bürcünüzün hakimiyyətə qədəm qoyduğu bu ərəfədə vəziyyətiniz qənaət bəxş olacaq. Düzdür, hələ gecə başlayacaq, amma hər halda indidən artıq o küləyə gələcək, hiss eləyəcəksiniz o enerjini. Yeni təkliflər almaqla, perspektivlərinizdə əməli dəyişikliklər edə bilərsiniz. Səfərə çıxmayın, bürcünüzü qarşılayın, qoyu qonağınız gəlsin. Ondan sonra səfər varsa səfərə də çıxa bilərsiniz. Əqrəb bürcü. Daxili orqanlarınıza diqqəti artırın. Göy qübbəsi qarşınıza çıxan şanslardan faydalanmağı vacib sayır. Bu təqvimdə tanımadığınız ünvanlara getməyin. Uzaq səfərlər də məsləhət deyil. Bugün nəsə çox adama səfərə çıxmaq yasaq olur sanki. Oxatan bürcü. Atdığınız hər bir addıma məxfilik donu geyindirin. Çünki bu təqvimdə bütün cəhdləriniz müəmmalı tərzdə təqdir edilməlidir. Yəni, gizlətsiz yaxşıdır. Yəqin ki, öz əleyhinizə işləyə bilər, sirr açsaz. Yüksək dairələrdən sizə kömək etmək istəyənlər də var. Yəni, belə bir mənzərə var, situasiya var. Ondan istifadə eləyib eləməmək məsələsini özünüz tapmalısınız. Biz onu, hər bir fərd ayrı-ayrı planlar ola bilər. Ona görə ümumi deyib sizi çaşdırmaq istəmirəm. Oğlaq bürcü. Astroloji göstəricilər bu təqvimdən xeyli razı qalacağınızı bəyan edir. Bir tərəfdən maddi durumunuzun yüksəlişi, digər tərəfdənsə maraqlı adamlarla görüşləriniz sizi sevindirəcək. Su tökən bürcü. Mənəvi rahatlığa qovuşmaq üçün gözəl imkanlarınız var. Ətrafınızda cərəyan edən hər bir hadisə sizə xüsusi zövq verəcək. Günün ikinci yarısında sağlıq durumunuzu, xüsusilə də ürəyinizi qoruyun. Balıqlar bürcü. İş prinsipində bəzi xoşa gəlməzliklər labüddür. Rəhbərlərinizlə mübahisə aparmayın. Öhdənizə düşən vəzifələrin həllini sürətləndirin. Axşam evə hava qaralmamışdan əvvəl getsəniz daha yaxşı olar. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.